Salam, axşamınız xeyir olsun. Saat 23:15 Layar B-efirində vaxt, zaman, hadisənin studiyada isə mənəm Sülfiyyət Elman qızı. Kanalizasiya quyusuna düşən şəxsi xilas etmək istədi, özü də canından oldu. Faciəvi hadisə Sumqayıtda qeydə alınıb. Saat 14:16-da Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərində İdarə Etmə Mərkəzinin Sumqayıt şəhərindəki 76-cı məhəllədə kanalizasiya quyusuna bir nəfərin düşməsi haqqında məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyi Sumqayıt regional mərkəzinin xilas ediciləri dərhal hadisə yerinə cəlb olunublar. Quyuya düşən vətəndaşın meydi xilas edicilər tərəfindən çıxarılıb. Bu zaman xilas edicilərdən Ruslan Məmmədov qazdan boğularaq dünyasını dəyişib. Namik Əhmədov, Natik Məmmədov, Ayaz Əliyev və Zahid Bağırov isə zəhərlənib. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanıb. Bugün saat təqribən 15 radələrində təcili yardımla zəhərlənmə diaqnozu ilə bizim xəstəxanamıza 4 xəstə daxil olub. Onlardan ikisinin vəziyyəti ağır qiymətləndirilir, ikisi orta ağırlıq dərəcəsindədir. Həmin xəstələrə ilkin yardım olundu. İlkin yardım olunduqdan sonra Bakı şəhərinə, toksikologiya mərkəzinə evakuasiya olundu. Acıqabulun Talış kəndində ata və oğlu Kür çayında bataraq boğulub. Kənd sakini 43 yaşlı Bəxtiyar Ağavəlizadə günorta saatlarında sərinləmək üçün iki oğlu ilə birgə kəndin ərazisindən keçən Kür çayına gedib. Çayda çimərkən ata oğlu 15 yaşlı Fəridin boğulduğunu görüb və ona kömək etmək istəyib. Oğlunu xilas etməyə çalışan ata özü də canından olub. Onun digər oğlu hadisə ilə bağlı dərhal yaxınlarına məlumat verib. Fövqəladə Hallar Nazirliyinin dövlət sularında xilas etmə salyan məntəqəsinin dalğa xilas ediciləri hadisə yerinə cəlb olunublar və hər iki meyit tapılaraq aidiyyat üzrə təhvil verilib. Ani ehtiyatsızlıq yenə bir ailənin iki üzvünü, atanı və balanı bu həyatdan etdi. Paytaxtda isə dərzi səxində yanğın olub. Hadisə zamanı bir nəfər dünyasını dəyişib, bir nəfər isə xəsarət alıb. Başından orada biri deyir ki, televizor yanıb. Bəs salam. Anlaşmamışam da, yiyidən deyənmək olmur orada. Bakının Yasamal rayonunda iki mərtəbəli yaşayış binasının birinci mərtəbəsində yerləşən ateliyə yanıb. Hadisə ilə satan o zaman məlum oldu ki, binanın yarı zirzəmi hissəsində yerləşən dərzi sexində təxminən ümumi sahəsi 55 kvadrat metr olan obyektin açıq alovla yanır. Müəyyən olundu ki, yanan sahə 45 kvadrat metr. Yanğının söndürülməsi zamanı, içəridə kəşfiyyat zamanı məlum oldu ki, bir nəfər təxminən 60-65 yaşlarında kişi meydi aşağı olundu. Yanğın baş verən ərazidə olan bir nəfərin meydi adət üzrə təhvil verildi. İlkin versiyaya görə mərhum dəm qazından zəhərlənərək dünyasını dəyişib. İşlədən adam çıxdı ki, yanır. Yanır, attım özüm içəri. Gördüm, hər yer kimyavidlər, kronkalardı. Hər yer kronkadır. Kronkalar töküldücə hərəkət edə bilmədim orada. Zərəni ayırdım. Yağın nəticəsində həyatını itirən 67 yaşlı Mustafa Yusifov həmin ateliyədə dərzi kimi çalışıb. İlkin ehtimala görə yanğına elektrik naqillərində baş verən qısa qapanma səbəb olub. Ötən gün axşam saatlarında Bakı-Quba yolunun Şabran rayonundan keçən hissəsində bələdiyyə torpağında quru ot örtüyündə başlayan yanğın güclü külək nəticəsində sonradan Şabran meşə mühafizəsi və bərpası müəssisəsinin yol kənarındakı terras adlanan ərazisinə keçib. Naməlum səbəbdən baş verən yanğının söndürülməsi üçün əraziyə dərhal Ekologiya və Təbii Sərvətlər Nazirliyinin və Şabran rayon yanğından mühafizə dəstəsinin əməkdaşları cəlb edilib. Yanğının əhatə etdiyi ərazi hündür yamaçlıqdan ibarət olduğundan əsasən əl əməyindən istifadə edilib. Həyata keçirilən intensiv tədbirlər nəticəsində alov söndürülüb. İlkin hesablamalara görə yanğın ətrafdakı bələdiyyə torpaqlarında xeyli sahəni əhatə etsə də meşə torpaqlarına aid təxminən 15 hektar ərazidə quru ot örtüyü və kölkös yanıb. Ağaçlara ziyan dəyməyib, yanğının yol kənarından keçən vətəndaşların odla ehtiyatsız davranması səbəbindən baş verdiyi ehtimal edilir. Yenə də ehtiyatsızlıq, yenə də ehtiyatsızlığın rəvaç verdiyi xoş olmayan hadisə. Göranboyda isə qadın sürücünün idarə etdiyi avtomobil aşıb. Hadisə Göranboy Tapqaraqoyunlu avtomobil yolunda qeydə alınıb. Naftalan şəhər sakini 55 yaşlı Ceyhuniyə Hüseynovanın sükan arxasında olduğu Hyundai Santa Fe markalı avtomobilin qarşısına qoyunlar çıxıb. İdarə etmədən çıxan avtomobil yolun kənarına aşıb və qəza zamanı sürücü, onun sərnişinləri 42 yaşlı Sahibə Hacıyeva, Tapqaraqoyunlu sakini 48 yaşlı Gülnarə Qarayeva və onun həmkəndlisi 44 yaşlı
yaşlı Arifə Əmirova xəsarət alıblar. Yaralılar Göranboy rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Onlardan 42 yaşlı Sahibə Hacıyevanın həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Göranboy rayon polis şöbəsində araşdırma aparılır. Günümüzün xəbərinə çevrilən qaçılmaz qəzalar Bakı və Balakəndə də yaşanıb. Canından olan da var, yarımcan olan da. Bakının Xəzər rayonunda yol qəzası qeydə alınıb. Firuzorucov Mərdəkən qəsəbəsində idarə etdiyi Mercedes markalı avtomobillə yolu keçmək istəyən yaşlı qadını vurub. Qadın aldığı xəsarətlərdən hadisə yerində keçinib. Sürücü Xəzər rayon polis idarəsi əməkdaşları tərəfindən saxlanılıb, nəqliyyat vasitəsi cərimə meydançasına aparılıb. Balakəndə isə 12 yaşlı yeni yetməni velosiped sürərkən maşın vurub. Rayon sakini İbrahim Gəncəyev Meşəşambul kəndində idarə etdiyi Niva markalı avtomobili ilə hərəkətdə olarkən qəfildən velosipedi ilə maşının qarşısına çıxan həmkəndlisi Şamil Hümbətov vurub. Müxtəlif bədən xəsarətləri alan velosipedçi Balakən Mərkəzi rayon xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilib. Avtoqəza nəticəsində xəstənin sağ but sümüyü sınıbdır. Yardım olunubdur. Xəstənin vəziyyəti hər halda yaxşıdır. Hər iki faktla bağlı araşdırma aparılır. Abşeronda ayıq sürücü xidmətindən istifadə edən şəxs işə düşüb. Belə ki, sürücü ayıqlıq göstərərək onun pulunu uğurlayıb, həm də külli miqdarda. Abşeron rayon polis idarəsinə müraciət edən vətəndaş bildirib ki, ayıq sürücü xidmətindən istifadə edərkən sürücü onun avtomobilindən 5000 manat pulunu uğurlayıb. Aparılan əməliyyat axtarış tədbirləri nəticəsində həmin şəxsi müəyyən etmək mümkün olub. Bakının Nərimanov rayonunda yaşayan 23 yaşlı Nicat Kəmalov şübhəli şəxs qismində saxlanılaraq idarəyə gətirilib. Ayıq sürücü kimi fəaliyyət göstərirəm. Həmin o Sumqayıtlı restoranda dayanmışdım. Bir nəfər çağırdı ki, bu müəllim işçilidir də, maşınını idarə elə apar evlərinə. Mən də həmin adamı götürdüm, masazıra getdim. Orada gördüm maşında pul var, ehtiyacım olduğu üçün götürdüm. Həmin adamda maşının yəsində çox içili idi, durğuza bilmədim iş dursunda. Maşında qoydum, getdim. Ehtiyaclarını başqasının pulu ilə ödəmək istəyən Nicat Kəmalov avtomobildən götürdüyü pulun 500 manatını xərcləməyə imkan tapıb. Qalan məbləğ isə polis tərəfindən maddi sübut kimi götürülüb. Faktla əlaqədar Abşeron rayon polis idarəsində başlanan cinayət işi üzrə araşdırmalar davam edir. Sıradakı suşetimiz həyətində narkotik bitki becərən şəxslə bağlıdır. Deyir, niyyəti yalnız özü üçün istifadə etmək olub, o da əsəblərini sakitləşdirmək üçün. Amma kifayət qədər əsəb sakitləşdirici dərmanların olduğu bu dövrdə narkotik bəlasına düşməklə əsəbləri yalnız və yalnız tarıma çəkmək olar, sakitləşdirmək yox. Abşeron rayon polis idarəsinə Saray qəsəbəsində yaşayan 41 yaşlı Vüqar Bağırovun yaşadığı evin həyatyanı sahəsində kultivasiya yolu ilə narkotik bitki becərməsi barədə əməliyyat məlumatı daxil olub. Həmin ünvana baxış zamanı çətənək yolları aşkarlanıb və bitki çıxarılaraq məhv edilib. Vüqar Bağırovun sözlərinə görə, atası dünyasını dəyişmədən öncə onun sağlamlığı ilə əlaqədar binadakı mənzillərini satıb Saray qəsəbəsində həyat evi alıblar. Sonradan o evin əvvəlki sahibinin narkotik bitki əkdiyindən xəbər olub. Dediyinə görə, həyətdə bir neçə dəfə çətənə bitkisi cücərib. Ancaq o, bitkiləri qopararaq atıb. Bu dəfə isə şeytanın oyununa gəlib. Keçən ildə çıxmışdı, qırdım axtım, çətənə də çıxmışdı, xaş-xaş deyilən şey var. Çörəyin üstünə vururla, ondan da axtmışam. Nəsə, bu ildə həm çıxdı iki dənə barazı kör idi. Nəsə, şeytan Allahdır, əsgəri vaxtında yəni, istifadə eləmişəm, yəni, elə demirəm ki, mənə qalıb çəkmək üçün, əsəbi zarı sakitləşdirmək üçün arada bir istifadə edirəm. O adına elə qalmışdı, o da ki, polislər gəldilər, aşkar elədilər. Çox peşmanam, yəni gələk elə qırb tutuldu. Faktla bağlı Abşeron rayon polis idarəsində başlanan cinayət işi üzrə araşdırmalar davam etdirilir. Çox təəssüflər olsun, nə qədər bu vəbanın şəninə xoş olmayan sözlər səsləndirilsə də, yenə bu yoldan əl çəkmək istəməyənlər var və yenə də illərdə çəkdikləri əziyyətləri göz qırpımında bada verən insanlar var. Yəni, ömürləri gedir, günləri gedir, varidatları yoxa çıxır və ən əsası can sağlıqları. Maraqlı olan məqam isə ondan ibarətdir ki, hər dəfə bu kimi insanlar bir bəhanə ilə özlərinə haqq qazandırmağa çalışırlar. Ya xəstə idim, ya əsəbi idim və s. və ilaxır. Ona görə də bu girdaba düşməməyə çalışmaq lazımdır. Paytaxt polisi silah satmaq istəyən kişinin arzusunu ürəyində qoyub. Əvvəllər də məhkumluq həyatı yaşayan şəxs elə iş başında yaxalanıb.
Nizami rayon polis idarəsi 25-ci polis bölməsinə bir nəfər naməlum şəxsin metronun Qara-Qarayev stansiyasının yaxınlığında silah satmaq istəməsi barədə əməliyyat məlumatı daxil olub. Bölmə əməkdaşları tərəfindən dərhal həyata keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində Bakı şəhər sakini, əvvəllər də məhkum olunmuş Abbasov Tofiq Ələddinoğlu şübhəli şəxs qismində saxlanılıb. Onun üzərindən bir ədəd TT markalı tapança, 3 ədəd patron və bir ədəd tapança darağı aşkar olunaraq götürülmüşdür. Həmin şəxs Nizami rayon polis dairəsinin istintaq şöbəsinə təhvil verilmişdir. Saxlanılan şəxs ifadəsində tapançanı bir neçə ay bundan əvvəl əldə etdiyini və üzərində satmaq niyyəti ilə gəzdirdiyini bildirib. Zibil atanda yeşiyi yanından tapmışam, TT pistoleti, 3 dənə də patron olub. O vaxtdan saxlanmışam. Bir dəfə də götürdüm, üstümdə çıxdım, dedim, bəlkə indi kimsə adam tapdım satmağa. Tutdular, gətirdilər, gəldim bura. Salam, istifadə eləməmişəm, bir şey eləməmişəm, belə necə tapmışam, elə də durur. Həmin silahı 500 manat, 1000 manat arası satmaq istəyirəm. Tofiq Abbasovun üzərindən aşkar edilən tapançadan hansısa cinayətdə istifadə edilib edilmədiyini dəqiqləşdirmək məqsədi ilə həmin silah ballistik ekspertizaya göndərilib. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Daxili İşlər Nazirliyi bir daha vətəndaşlara müraciət edərək bildirir ki, əllərdə saxlanılan qanunsuz odlu silah sursat, partlayıcı maddə və qurğular könüllü olaraq hüquq mühafizə orqanlarına təhvil verilməlidir. Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzindən Anamaya Ağdam rayonunun Orta Qərvənd kəndi ərazisində 2 ədəd partlamamış sursatın aşkar olunması barədə məlumat daxil olub. Məlumata əsasən agentliyin xüsusi mobil çevik əməliyyat qrupu dərhal həmin əraziyə göndərilib. Agentliyin mütəxəssisləri tərəfindən Ağdam rayonu Orta Qərvənd kəndi ərazisində bir əkin sahəsinə baxış keçirilib. Aparılan əməliyyat tədbirləri nəticəsində 2 ədəd partlamamış mina atan mərmisinin qalıqları aşkar edilərək götürülüb. Aşkar olunmuş mərmi qalıqlarının ətrafında 5000 kvadrat metr əraziyə yerüstü baxış keçirilib. Təhlükəli əşya və qurğu aşkar edilməyib. Daxili işlər orqanları tərəfindən gün ərzində 95 cinayət faktı qeydə alınıb, onların da 25-i istizlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 26 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Avtomobil yollarında 5 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 4 nəfər ölüb, 5 nəfər xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 9, qanunsuz saxlanılan silah-sursatla bağlı 2 fakt müəyyən edilib. Cinayət törətmədə şübhəli bilinən 22 nəfər tutulub. Bəli, daha 22 nəfər geridə qoyacağımız sutka ərzində azadlığı tarixə qovuşacaq həmin şəxslərin bir neçə müddətlik. Onlar azadlıqdan məhrum olacaqlar.